Dəyərli həmvətənlər, sizə daha bir xoş xəbərim var. Füzulinin aşağı Əbdürrəhmanlı kəndi işğaldan azad olundu. Artıq Azərbaycan ordusu bu kəndə nəzarət edir. Bu dəqiqəyə qədər Azərbaycan ordusu 7 kəndi erməni işğalçılarından təmizləyib. Füzulinin 5 və Cəbrayilin 2 kəndi. Qeyd edim ki, Ağdərədən də ermənilər tamamilə köçürülüb. Qaçıblar daha doğrusu. Daha doğrusu qaçıblar. Azərbaycan ordusu isə tam sürətlə irəliyir. Yaxın saatlarda sizə daha möhtəşəm xəbərləri vermək diləyi ilə sağ ola qalın. Status TV kanalımıza abunə olun, videolarımızı bəyənin.